Deyirəm, indi bu ləziz təamlı vaxtda kimi dəvət etsək daha yaxşı olar? Gülnara Bişdüş. Bəli, gəlin dəvət edək Gülnarı ki, Gülnar görək bu dəfə bizə nə gətirəcək. Amma təəssüf hissi ilə qeyd edəcəm. Çünki Gülnar, əvvəllər yeni ildən əvvəl, yəni keçən il, deyirdin ki, yeni ildən sonra artıq yeni dekor edilmiş yeməklərlə gələcəm. Amma sən deməsən, ümumiyyətlə, əli boş gəlsin. Fira, bu yeməkdən daha çox vacibdir. Bax, onu sənə deyim. Portağal şirəsi. Bax, biz bu bayram günlərində nə yeyirik milli mətbəxdən? Hamısı ət yeməkləridir. Unutma ki, ət yeməyin yanında mütləq portağal şirəsi içməlisən. Bu dəyək portağaldır, yoxsa greyfurtdur? Yox, portağaldır, portağaldır. Portağal şirəsi deməli, tərkibində vitaminlər var. Elə bir moda alladırsan, hə mənə? Yox, çünki sıxmadaxı təbii portağal şirəsidir. Deməli, Fira, portağal şirəsinin tərkibində o qədər vitaminlərlə zəngindir ki, o hətta ətdən olan vitaminlərlə qarışaraq, ətin vitaminlərinin bizim orqanizmlə mənimsəməsinə daha yaxşı kömək edir. Həm də ki, baxma da, yemək yiyəndə yanında dadlı bir təam içməlisən dadı üçün. Həm dadlıdır, həm faydalıdır. Yəni ki, bunu sən hər gün bir stakan içməlisən. Elə Gülnarın əlində portağal şirəsi öz rəngini dəyişir. Necə ki, ətli yeməklər daha bundan sonra deyəsən bişirməyəcək. Mənə də bir dənə bu şirə qalır. Təşəkkür edirəm Gülnar. İzləyə biş düşün. Biş-düş rubrikasında bütün ölkələri gəzə-gəzə gəlirik. Amma sizə bir söz deyim ki, Azərbaycan mətbəxi kimi ləzzətli, zəngin mətbəx hələ ki qarşıma çıxmayıb. Bugün də gəlmişik Eftahausa Azərbaycan mətbəxindən bir yemək hazırlayaq. Ancaq bugün xüsusi bir təamımız var ki, balıq. Biz bugün həm salatımızda, həm də isti yeməyimizdə balıqdan istifadə edəcəyik. Gəlin görə bugün Eftahausun aşbası bizə nə hazırlayacaq? Və gördünüz ki, biz yenidən mətbəxdəyik. Çox sevdiyim Eftahausun mətbəxinə yenidən qonaq gəldim, amma bu dəvəki ustam Rıcah bəydir. Rıcah bəy artıq hər şeyə hazırlayıb. Görünür ki, çox maraqlı yeməklər hazırlayacaq. İnşallah. Bugün sümüksüz kütün ləvəngi olacaq. Bugün kütün balığımıza istifadə olunacaq nar sozu, çəkilmiş qoz, doğranmış soğan, alça turşusu, bir də nar turşusu olacaq. Biz tuna salatından istifadə edəcəyik, tuna balığından, xiyardan, duzlu xiyar, qaynadılmış kartoşka, qızadılmış kartoşka, uzun soft doğranmış formasında, çeri pomidor, bir də qırmızı lobya və icebergli salat kahıdan istifadə olunacaq. Və sozuna balıqla kartoşkamızı, uzun soft doğranmış qızad kartoşkanı keç və mayonezdən istifadə edəcəyik sozuna. O zaman mən bunu başlayacağım. Bəli, mən başlayacağım. Kütün cənub bölməsinin yemək olduğu üçün bu kütün balığı sümü ilə pişirilir. Mən yemişəm, amma dərisi ilə bir yerdə. Bəli, bəli, dərisi ilə bir yerdə olacaq. İndi mən bu balığı ətini çıxadacaq, necə skeletini çıxadacaq. Çıxadandan sonra təzədən onun ətlərini, ət maşını çəkib, təzədən onu yerləşdirəcəm. Tərkibində heç bir sümü olmayacaq, rulet kimi yemək olacaq. Çox rahatdır. Dərisini soyduqdan sonra bu quyruq tərəfdən bunu dərisini zədələməmə şərti ilə kəsirik. Baş tərəfdən də çıxadırıq. Biz bu saat balığın tam dərisini çıxartmışıq. Burada bir sümü ya da ət yoxdur. Balığın qeymini çıxartmışıq. Bəli, bəli. Əsas məsələdən biri də balığın sümüdən ayrılması. Balığın burada şaquli xət kimi işarəsi var. Barmağımızı salırıq, bıçaq lazımdır. Belə tam çərtirik. Biz balığı sümüydən ayırdıq, dərisi zədələməmə şərti ilə. Ət maşından çəkib, iki dəfə çəkilməlidir. Onda siz onu çəkin, mən salat lazımdır. Yaxşı. Nar sozu istifadə olunur. Nar sozu
qatanda balıqda biraz turşuluğu dadlı olur. Nar palçıq turşusudur, bu isə alça turşusu idi. Sümükdən ayrılmış ətləri yaydıq. Yaydıqdan sonra ona ləvəngini qoyuruq. Yarım saat 150 dərəcədə hazır olduğuna çıxardırıq. Biz onu təzədən nar sosu, nar turşusu və palçıqla yağı qatışdırıb onun üstünü dərisinə vuracaq. Bəs təzədən onu 180 dərəcəyə yenidən qoyacaq. Bəli, çünki 150 dərəcədə pişiririk, ancaq qızartmırıq. İndi balığımız artıq sobadadır. Bəli, sobada bizdə salat hazırlayaq. Daha doğrusu salatı mən artıq hazırlamışam. Sadəcə sosu qalıb. Hə, sosu qalıb. Birinci sosu qatmaq üçün bir az bizə ketçup. Mirable, des géniteurs ou des génies, dites-nous qui donne naissance aux irresponsables, hein? Dites-nous qui tient tout. Biz birinci balığı əzməmə şərti ilə qatışdırırıq ki, diri-diri qalsın. Dites-nous où c'est caché, ça doit faire au moins 1000 fois qu'on a bouffé nos doigts. Où t'es, papa, où t'es? Çox sadə və şıq dekor var. Şəkillər üstə əlinizə sağlıq. Dadı mənə aiddir, amma dekoru ustaya aiddir. Bunu qoyaq indi kənara. Bəs balığımız nə qədər dəqiqə qalıb? Balığımız üzrə 5 dəqiqə çıxır. 5 dəqiqə qalıb. 5 gün sonra onu çıxardacaq. Onu sosunu dərsinə bəli əlavə edib və 180 dərəcədə sonra mı yeyəcəm? Bəli. Où est ton papa? Dis-moi où est ton papa? Sans même devoir lui parler, il sait ce qui ne va pas. Sacré papa. Sümüsü tütün balığına istifadə edici nar sosuna. Əlbəttə ki, balığı nar sosu təşəkkür edir. Bəli, olmalıdır. Balığı nar sosu olmadan təsəvvür etmək olur. Usta, çox gözəl dekor da hazırlanması da əllərinizə sağlıq. Çox sağ ol. Möhtəşəm görünür. Bir ilə gedək bu yiyə dadına baxaq, görək dadı necədir. Yaxşı olar. Çox sağ olun.